Koronavirüsün həyəcan yaratdığı məşhurların sırasına bu qənli Aysel Əlizadə də qoşulub. Biqaz xəbər verir ki, Aysel Instagram hesabında şəkil paylaşaraq küləylənib. Belə ki, o, evdən çıxmadığı üçün yeni şəkillər çəkdirə bilməməkdən şikayətlənib. Artıq şəkil qıtlığıdır. Təzə heç nə tapa bilmirəm. Axırda bunu tapdım. Nəinki ərzaq. Hətta şəkil tapmaq belə birazdan çox çətin olacaq. Korona bizi çox mehriban etdi. Gecə hətta video görüntü ilə danışırıq.